Salam, dəyərli Maraq Televiziyalıcıları, hər birinizə xoş gəltdik. Bu gün 20 aprel ilə bağlı bir neçə xırda detalları nəzərinizə çatdırmaq istəyirəm. Məvalə bu gün həm günəş tutulacaq, həm də yeni ay doğacaq. Təbii ki, yeni ay doğanda həm də günəş tutulur, yəni hər zaman yox. Günəş tutulanın məqam həm də təzənin doğmasına təsadüf eləyir. Ayın tutulması da ay bədirlənməsinə. Bu ildə hələsı 2 dəfə olur. 2 dəfə günəş tutulması, 2 dəfə ay tutulması. Və biri də düşür 20 marta, ə, üzr istəyirəm 20 aprelə və təzə ayın doğulması, günəşin Qoç bürcünü tərk edib Buğa bürcünə ə, yerləşməsi, yəni Buğa bürcünün başlaması ilə eyni zamanda gün tutulması baş verir. Amma bunun bir ə, ə, qorxulu bir halı yoxdur çünki günəşin təsiri ee planetimizin digər hissəsində olacaq. Avstraliya, Sakit Hind okean əraziləri və o ərazidə yaşayan, e, yəni o yerləşən e, adalar və o adalarda yaşayan xalqlar ona görə bir qorxu yoxdur. 20 aprel həm də miladi təqvimə çevriləndə Əziz Peyğəmbərimiz sallallahu alayhi və səlləmin miladi təqvimindən təbii ki, doğum günüdür. Ona görə də bir çox ölkələrdə, xüsusən də Türkiyədə mən 20 mart hesablamışam, amma 20 20 aprel hesablamışam, amma Türkiyədə 20, 21 aprel o 2 günü də qeyd ediriklər miladi təqvimlə. Çünki biz özümüz miladi təqvimindən doğum günümüzü biliryəm onu. İcidə qəma də çevirə bilmədiyimiz kimi biraz çətinlik olur. Bəzi insanlar bunu asan hesab edirlər. Hansı miladi təqvimlə il, e, İslamla hansı illə? Şu an biz e, bəzən çətinlik çəkirik. Amma 20 aprel yenə deyirəm, həm də böyük peyğəmbərimizin, sonuncu xilasgarın, Əzər düş peyğəmbər deymişkən, sonuncu xilasgarımız olan e, həzrəti Məhəmməd sallallahu əleyhi və səlləmin mövludu günüdür ə ilmaylı apreldə həm də bizim böyük sənətkarımız Nəsibə Zeynalova da doğulub. Allah ona rəhmət eləsin. Azərbaycan kino və teatrında ə fərqli obrazlarla yadda qalan əzablı həyat keçirdən böyük, belə deyim, qızıl fondlarda səsi, görkəmi, çıxışı, mahnısı, video lentləri olan bir sənətkardı. Nəsibə Zeynalova. Allah ona yerini ve həşt eləsin cənnət eləsin. Paradoksal olsa da 20 aprel həm də Adolf Hitler'in 3-cü reyxin rəhbəri Adolf Hitler'in doğum günüdür və II Dünya müharibəsinin başlanmasının səbəbkarı kimi onu dəyərləndirirlər. Faşist Almaniyasını yaradan nasional sosialist partiyasının hakimiyyətə gətirən e, və bütün alman xalqlarını, alman xalqını ayrı irk hesab edən digər irkləri isə aşağılayan bir xətt götürmüş Hitler olduğu başca olduğu deyil. Bunların e, çoxsu deyil ona qarşı ittihamlar e, ərsə ki bir mənalı qəbul olunmur. E, çünki əgər belə obyektiv yanaşılsaydı Hitlerim mənim mübarizəm adlı, mənim davam, mənim mübarizəm adlı kitabı imkan belədilər çıxarmağa. Bizdə bir neçə dəfə jurnalistər cəhd etdi və ki, onun tərcümə edib qəzetlərdə versinər. Təəssüf ki, qəzetdə bağlandı, həmin adamlar tuturulmuşdu. Yəni bir biz bir şey obyektiv anlamaq istəyiriksə Gərək bunlarda bilək bilməyə borcluyuq. Amma bilinən odur ki, 6 milyon e, Gestapo da 6 milyon mm, Yahudi öldürülüb. Yəni 3 milyon bilir çox adam, amma 6 milyondur. Və Hitlerin öz çıxışı var, deyir mənim məramım məni deyir başqa səmdə göndətlədilər. Dünya məni anlama, deyir ki, mənim başa düşmədicə Alman xalqı da. Mən və e, Yahudilərin beyinləri işləmiş zəhər olan dünyanın inkişafında gerilməyə səbəb olan bir zəhəri e, məhv eləmək üçün gəldim. Dünyanı yahudi zəhərindən və başqərib bəlasından, Sovet bəlasından qurtarmaq üçün gəlmişdim, amma məni elə e, hala saldılar ki, elə bir vəziyyətə qəlmə verdilər ki, sanki mən insanlığın düşməniyəm və belə biz hal olmuşdu. Yəni günün ümumi ovqatı ilə bağlı dedim, yəni 20 aprelin gündəmə verdiyi hallar bunlardır. Əsas odur Ramazan bayramımızdır. Allah orucularınızı, namazlarınızı qəbul etsin. Qoy bu Ramazanda olan vəhdət, nəfsimizə hakim kəsmək, birlik, əl tutmaq, gediş-gəliş eləmək, qonaqlıq, ə, Allahın qonaqlığında yaxından iştirak etmək tək Ramazandan bitməsin. O bir Ramazana qədər də qoy davam eləsin. Bu bizim bir vərdişimizə, bir ənənəmizə çevrilsin. Və siz də əziz Maraq TV izləyiciləri, istəyirəm ki, izləyəsiniz bu kanalı, kanalımızı izləyəsiniz, baxasınız. Siz çox baxdıqca mən də həvəslenib daha çox çıxış eləyirəm. Belə, məndən də bu qədər. Sağ olun, var olun, salamət qalın. Necə belə Ramazan bayramlarına, daha doğrusu bundan da yaxşı Ramazan bayramlarına. Sağ olun, var olun, salamət qalın.